Tabii sen bana dedin ki, bak dəniz növbəti verişlerimizde bana salat hazırlayarsın. Desevirsin ben sana salatı, bak böyle bir güzel qabın içinde təqdim edirəm. Taxta qabı da böyle bir maraqlı. Bəli. Biraz qeyri adi, adetən böyle boş qablarda bunu edilir. Ama güzel. Bunun yəqin ki hazırlayan xüsusi sənətkar var. Bəli, müasir dülgərliyin sirlərini bizə başa salacaq. Bizim qonağımız var, efirimizin sonuncu qonağıdır. Abadçı dülgər Çingiz Məmmədov. Çingiz Məmmədov, sabahınız xeyir, hoş gəlmişsiniz. Şadıq sizi görməyə. Hoş gəlmişsiniz. Dənizin diqqətini cəlb elədi artıq. Mənim də diqqətimi cəlb elədi. Müxtəlif figurlar var. Birinci mənim diqqətimi cəlb edir, əlbəttə ki, bu çılçıraqlar. Bu çox belə maraq. Mən bunu qaldıra bilərəm də. Baxın. Çox ağırdır. Çox mühüm. Bu senin için ağır olacak. Yok, sen çek dilemez, kırarsan. O birisi yüngül olur. Bu biraz yüngül olur. Demek bu, mənə belə o köhnə orta əsrlərdə sanki o neftlə, nöğütlə yandırılan çılçıraqlar var. Ama siz bunu deyirsən elektriklə eləmişsiniz. Biz mən elektriklə eləmişim. Buna plafonlar takılıb gibi. Çünkü indiki dövrdə, məsələn, buna ehtiyac çoxdur. Həm biz tariximizi qibdeyliyik. Tanıdırıq. Çünkü keçmişdə bizim enerji olmadık dövrdə neftdən bu fason yani o dövrdə bu formada yerləşir. Bu formada çünkü bu dizaynının o dövrdəki çılçırağın dizaynının əsasına en sincaqlısı. Məsəl üçün bunu asırsan göydə. Bunlar bu banka, bunlar banka olur. Hadi. Yuxarı qaldır. Ha, burada banka olur. Həmin o neftlə zəngi. Bu öz figurundadır. Bunlar bankadır. Elə oradan axırdı o tərəfə. Filtələr olur. Filtəni yandıranda elə bir nöyti töksən, filtə yaranda işıq verir. Neçə müddət hazırlamısınız bunu? 10 gün müddətini. 10 günə? 10 günə? Hamısı əl işidir. Bir dənə dəmirlərdən başqa. Bütün bunlar hamısı detallar. Adam elə gəlir ki, burada bir aylıq iş var. Yani bunların hamısını görmək. Bunlar hamısı əl işidir. Çünki burada bunlar hamısı taxtadır. Məsəl üçün, qədimdə bunlar dəmirdən, misdən düzəlibdi, onlar çıraq kimi. Amma mən bunu həmən stildə taxta fasonunda eləmişəm. Figur da həmən figurdur. Məsəl üçün, hansı ki orada naxışlar işlənir, eyni naxışları mən burada işləmişəm. Bəzi insanlar var ki, hansı ki orta əsr o abu havasını evdə yaratmaq istəyirlər, o qədimliyi, bax bunlar eləmək olur. Elə bir dövrə gəlmişik ki, məsəl üçün bizim bütün insanlarımız, məsəl üçün, çalışırlar ki, qədim tariximizi öz evlərində yaşasınlar. Ona görə da bizim kimi sənətkarlara müraciət edirlər. Çünki mən siz öz təcrübənizi əsərlərinizə tətbiq edirsiniz. Mən bunu, məsəl üçün, hər bir iş görəndə detalı dəyişirəm. Bir dənə nümunə düzəldirəm, görürəm ki, məsəl üçün, internetinə sifarişlərim çoxalır. Çingiz müəllim, mənim əlimdə çox maraqlı bir qurğu mu deyək, nə deyək, sanki möhürlərə oxşuyur, sanki şahmata oxşuyur. Bu möhür oxşuyur. Bu baxca uşaq. Baxca uşağı üçündür. Məsələn, baxcada, məsəl üçün, bizim bu göçsə yivruşqalarımız, uşaq oyuncaqlarımız. Bunlar nə oynaya bilər? Əsəriyyəti. Bir dəqiqə, başlasam. Onlar, məsəl üçün, kimyəvi maddə ilə hazırlam, amma təbii taxtadır. Bu demək sağlamlıq. Uşaqlarımızı da bundan qoruyuruq. Uşaqlar bundan sayı öyrənir. Həm də ki, bu motorikası inkişaf elətdirir. Balacadan götürür. Sanki bir artmağa görə də. 1, 2, 3, 4. Məsəl üçün, baxçada müəllim başa salanda uşağı. Bunu sayla bir-bir öyrənir. Ötəkdə 3 ara qoymalısın. Bir də ki, Tofiq, mən deyim sənə, 3 yaşında olan uşaqlar üçün belə oyuncaqlar icad edirlər. Çünki onların motorikasını, diqqətini inkişaf elətdirir. O bilir ki, bunu bura qoymaq lazımdır. Bax, bu bizim tariximizin tarixi elementlərdir. Burada çox qalaları görürəm məsələn. Müxtəlif figurlar var, milli ornamentlər, zəngin. Onlar da... Bu, Ermənistanda olan meçiddir. Məsəl üçün, bu dağılıb, yoxdur. Mən bunu, məsəl üçün, təsvir eləyib. Bu, Qərbi Azərbaycanda olur. Qərbi Azərbaycan, Yerevan xanlığında, o dövrdə. Göy meçiddir bu, baxımdan. Yox, göy meçiddir öyle. Bu, dağılıbdır. İndi yoxdur, safsiyyə, yeri yurdu da yox. Öyle şəkili qalır. Orta əsrlərdə olur. Orta əsrlərdə. Mən bunu, məsəl üçün, şəkilini götürüb işləmişəm. Onun əsasını. Nümayiş elətdirir. Çox gözəl. Neçə müddətə hazırlamışsınız? Bəli, onu özüm hazırlam. Nə qədər müddətə? Bunu haradasa 2 günə. Çingiz müəllim, mənim... 2 günə, çox belə. Bilirsən, bu işi görən əsas evdə olan sexti aparatlar. Bəs dizaynını da qurursunuz? Dizaynı, mən onun şəkillərini qururam. Şəkillərini, yəni siz sadəcə şəkilə baxırsınız, şəkilə baxıram, bir iş deyirəm. Çingiz müəllim, mənim diqqətimi bilirsiniz necə əlb edir? Bax, siz necə edirsiniz, fərqli rəngləri kombin edirsiniz. Bu nə texnikadır belə? Bunu bilirsən, bizim xalça naxışlarıdır. Məsələn, mənim bir dənə də dadım var, mənim bu cürlərim də var. Fikir versən, bu xalça naxışlarının üstündə olan naxışlardır. Bunu dənə-dənə bir-bir işləyirəm. Biraz da bu topa bənzəyir, o şahmatdakı topa. Yox, bu qaladır. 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 Bu nə üçün qələm qoymaqsındır? Qələm qoymaq üçün. Bəs siz bu texnikanı necə eləyirsiniz? Bax, ayrı-ayrı kəsib yaxşıdırırsınız. Hər biri detaldır.
detallı. Her biri detallı. Bunların ağı, qarası, her biri dənə-dənə detallı. Sonra siz burada ürək formasında maraqlı belə, bu nədir? Bu qablar gül qabıdır yoxsa nədir? Bir deyicim yüngüldülər. Bu şpilka üçündür, stol üstü. Məsəl üçün, Asa Xidmət brend olduğu üçün, mən onu məsəl üçün yaymaq üçün xarici ölkələrə, mənim turistlərə 100 ölkədən artıq... Sizin qızınız işləyir deyəsən orada. Güzel. 100 ölkədən çox mənim məhsullarım karantindən qabaq gedirdi. Xarici turistlər, məsəl üçün, ən çox üstünlük verən xarici turistlər. Hansı, nələri üstünlük verirlər? Məsələn, mən Asa Xidməti tanıtmaq üçün bu brendi belə bir qamda yaratmışam. Tofiq, bax, biz bayaqdan deyirdik ki, miniatür qazanlarımız var orada. Burada saxsılarımız var. Burada da miniatür armudu stekan var. Bu da çayın çayını. İndi biz burada müngülvarı çəkə bilərik bir qurtumluqda. Sən sağlığına. Bunlar da qızıl qablarıdır. Bax, gəlin bura keçək. O biri masamızda da sizin elə bu stilistikada olan fərqli əsərləriniz də var. Bu varenli qabı. Bu doğrudan diqqətimi cəlb edir. Bu nədir? Baxın, mürəbbə. Mürəbbə qabı. Necə yəni mürəbbə? Burada necə? Çox maraqlıdır. Oradan bayaqdan baxıram ki, bu nə ola bilər? Bu mürəbbə qabıdır. Burada adam elə gəlir stəkanıdır. Demək, bura əlavə olunur mürəbbələr. Mürəbbələr bura əlavə olunur. Yumaq istəyəndə də stəkanı eləmişdən var. Çingiz, mən bilirsiniz, ağlıma nə ideya gəldi? Çatdın, yudun, təmizlədin, yerə də qoydun. Eyni zamanda da bunu bilməyən adam üçün bu gözəl nəyəsə sir saxlamaq yeridir. Sənin kimdən nəyəsə gizlətmək istəyirsən? Başa düşün, sən qızılarımı oraya yığa bilərsən. Bağlayırsan, heç kim görməsin. Burada isə, bu şamdır da, hə? Bu şamlar şamdır. Məsəl üçün, işıq sönüb. Demək, mürəbbə, qonağa gözləyəndə hələ bir şam yanır, birdən deyirsən ki, gözlə sənə bir qəşə mürəbbə verim və birdən bunu qaldırırsan, belə gəlirsən mürəbbə. Ya da işıqlar sönür, işıqlar sönür, şamları yandırırsan. İşıqı yandırsan ki, mürəbbəni tapasan. Mürəbbəni açıb çaya tatırsan, içsən. Aləmsiz, kim bilmərəm, tapmışsınız, yollarını tapmışsınız. O güldandır. Burada hətta alov gülləsidir. Alov güllələri. Towers, kürünü gözləyəndir, baxaq buna böyle. Bəs bunlar ortasındakı nədir? Bu, məsəl üçün, qaladır. Bu da o alov qülləsinin ortasında alov... Bu da sizin müəyyən əlavələrinizdir, fantaziyalarınızın məhsuludur. O ki, qaldı, məsələn... Şahmat yığanda, məsəl üçün, daşlarım mən şahmat. Taşlar özünə yığanda. Özünüz bunu belirləmişsiniz ki, miks rəngdə olsun, hə? Bəli. Şahmat stolda eləsəniz, bu da çox maraqlı ola bilər. Şahmat stolu çox yığıram. Eləmi? Karantin bizi çökürtdü. Çünki bu xarici turistlər bilsən nə qədər bizə. Mən məsəl üçün turistlərlə görüşəndə, sərgilərdə görüşəndə, məsəl o qədər təəccüblə yanaşırlar ki, çünki hər şeydən var. Darıxmayın, çünki sən o günlər də gələcək. Amma taxtadan bu fiqurları düzəltmə ideyası azdır. Və çox çətindir bu aslında. Həm də ki, çox ələməyi. Bazı belə günlərlə nə qalmışam. Gör, necə incə, necə gözəl zərif işlənilir. Çünki mən biz sizə bol-bol yaradıcılıq uğurlar arası edirik. Çox sağ olun. Çox maraqlı oldu. Yeni-yeni, maraqlı, rəngərək əsərlərinizlə telesərdə tez-siz qonaq olasınız. Uğurlar, bayramınız mübarək olsun. Görüşənə qədər. Sağ olun. Bax, belə, dostlar, sən yaradıcılıq hər zaman diqqəti cəlb edir, maraqlı nümunə. Və əl işi, göz nuru olanda sən bilirsən ki, bu insanın burada ürəyi var. Həm də ki, ürəyini qoyur, həm yeni fantaziyalar, yeni məyamlar əladır. Tutaq ki, müasir dövrə ayaqlaşan, həm də bizim adət-ənələrimizi özündə ehtiva edən rəmzlərlə, atributlarla maraqlı sənət əsərlərinə tamaşa etdik, dostlar. Bugünlük bu qədər. Bizim studiyamız bugün Novruz əhval ruhiyyəli idi. Bizdə çoxlu səmənimiz, baxlamamız, orada qoğalımız, sərbi. Bütün bu dekora görə, belə isə dekora təşəkkürümüzü bildiririk, minnətdarıq ki, bununla bizim telesəhəri daha da maraqlı etdi. Və daha da bizi bayram abu havasında elədiniz. Gününüz uğurlu olsun, dostlar. Biz isə uğurlar arzu edirik. Arzu eləyək ki, bayram abu havasında həm qəlbiniz, həm ətrafınız, həm də bütün həftəniz keçsin. Ən sevindirici məqam odur ki, biz artıq Şuşamızda tonqalımızı qaladıq. Biz Qarabağımızda tonqalımızı qaladıq. Kaş gələnin, o kəlmələr artıq bitdi. Və dostlar, 5-ci gün bizi izləyin. Biz bayram buraxmışımız. Bəli, gördüyümüz birlikdə olacaq. O bir aparışlarda bizim sevimli rəqabət aparmadığımız, ancaq çox sevdiyimiz dostlarımız bizi birlikdə gözəl bir səyahət edəcək. Olur ki, bugün də sizə uğurlar arzu edirik. Gününüz uğurlu olsun dostlar. Hələlik.